Dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərin tam mərkəzi. Təzə bazar, Köhnə bazar, 2 nömrəli məktəb və parkın yanında 2 otaq çıxarışı bir mənzil çəkib sizə təqdim edəcəm. Deməli binamızın yerləşmə yerini görürsünüz. Keçək mənzili çəkib təqdim edim. Deməli mənzilin eyvan hissəsidir. Suyu, qazı, işığı, çıxarışı tam qaydasında. Ümumi sahəsi 55 kvadratdır. Təmirdən yeni çıxıb və təmirdən sonra yaşayış olmayıb. Tam təmir edilib. Deməli mənzilin əsas foyesidir, giriş hissəsidir, seyf qapısıdır. Daxil olduqda sol tərəfdə sanuzelimiz, sanuzelin aksesuarları yığılıb. Xırdalanın tam mərkəzində 2 otaq 55 kvadrat çıxarışı bir mənzildir. Videonu sonacan izləyin, videoda evin qiymətini qeyd edəcəm. Dəyərli izləyicilər, qeyd edim ki, sizin də Xırdalanda əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə bizə müraciət edə bilərsiniz. Bizdə satışda bundan başqa istər həyət evi, istər bina evi, hər büdcəyə uyğun evlər var. Zəng edib məlumat ala bilərsiniz. Bura yataq otağıdır. Yataq otağından eyvana çıxış var. Keçək qonaq otağına. Geniş bir qonaq otağımız var. Qonaq otağının baş tərəfində bu formada, şəbəkə formasında mətbəx yığılıb. Dəyərli izləyicilər, bu evin satış qiyməti 105 min manatdır. Real alıcıya mənzilə baxandan sonra qiymətdə razılaşma olunacaq. Əlavə sual olarsa profildə əlaqə nömrəsi var. Zəng edib məlumat ala bilərsiniz. Sağ olun.